Subhanehu ve Teala adlarından da biri kardeşler El-Mutekebbir'di. El-Mutekebbir yani kibriya sahibi, əzəmət sahibi, ucalıq ve büyüklük sahibi. Yani bu ada ancaq Allah subhanahu layiqdir. Bu sifətə ancaq Allah azze ve celle layiqdir. Ona göre məxluqat heç vaxtı kibriyalığa layiq ola bilməz. Məxluqun məqamı ubudiyyədir. Məxluqun məqamı qulluqdur. Çünki insan qulludur. Allah isə xaliqdir. Allah el-mütəkəbbirdir. Məxluq isə qulludur, kölədir. Allahın qarşısında boyun əymək, zəlil olmaq, sınmaq, ruku etmək, səcdə etmək, Allahı uca tutmaq. Amma məxluq kibirlənə bilməz. Məxluq bu sifəti əldə etməyə çalışarsa, Allah onu zəlil eləyər. Allah onu rüsva eləyər, yerin dibinə batırar. Məhz o cəhətdən də namazın gizlin sirlərindən də biri odur ki, insan namazda ruku edəndə, səcdə edəndə Allah-ı Əkbər deyir. Allahı uca tutur. Niyə görə? Çünki Allah Əkbərdir. Və qul öz kiçiliyini göstərərək, Allahın qarşısında boyun əyərək, Allahın Əkbər olduğunu bildirir. Allah Əkbər. Yəni Allah ucadır, böyükdür. Ona görə sələflər də deyir ki, deyir, sümbülə baxsan, həmişə dolu sümbül başına aşağı əyər. Və boş, içi boş olan sümbül isə həmişə dik durar belə. Dik yuxarı qalxar. Yəni təsərrüfatla məşğul olan insanlar bunu yaxşı bilirlər. Həm ki, gəlib belə taxıl zəmisinə baxanda, elə ki, görsələr ki, taxıl zəmisi, hamısı zəmi baş aşağıdır, deyərlər ki, məhsul bol olacaq. Çünki hamısı içi doludur. Belə baxanda içərisi bilinmir. Hər ikisi də sümbüldür. Amma nədən onun doluluğunu bilirlər? Başı aşağı elibsə, deməli içi doludur. Amma başı dik yuxarı qalxsa, deməli içi boşdur. Ona görə böyük insanlar, elmdə, əməldə böyük insanlar həmişə təvazökar olarlar. Başlarını aşağı əyərlər. Amma zəlil insanlar və içərisi boş olan bir insanlar həmişə başlarını dik yuxarı qaldırırlar, kibirlənərlər. Ona görə kibriya ancaq Allahın sifətidir və Allah ona layiqdir. Məxluqat ona layiq deyil. Təkəbbürlüdən Allah'a sığınırıq.